Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda biz Masazır qəsəbəsindəyik. Masazır qəsəbəsinin 569 nömrəli marşrutun yolunda, yeri hündürdə Akımoqov küçəsində belə bir üç otaqlı həyət evi təqdim edəcəm. Həyət evi sənədləri çıxarılışımız var. Evdə hal-hazırda yaşayış da var. Qiymət çox münasibdir. Sonuna qədər izləməyinizi tövsiyə edərdim. Qiymətlə bağlı məlumat da videonun sonunda deyiləcək. Evin Qaz sağ hazır, işıq sağ, ağacı qoyulub. Bu darvazasıdır. Darvazanın üstünün özünə ayrıca örtüyü var. Bu hissədən evin ayrıca bu qonaq otağı olan hissəsidir. Ev keyfiyyətli inşa olunub, qaz, su, işıq var, mərkəzi kanalizasiya var. Və hə, hazırda daxil olmuşuq həyətinə. Bir maşını həyəti var. Yerdən kürsülüdür gördüyünüz kimi, 4 daş, 5 daş kürsülüdür. Həyətin su krantı var. Burada zərzəmi üçün yer var, kombi hissəsi burdadır, amma kombisi yoxdur. Evin, evin mətbəx mebeli var darvaza giriş hissəsi. Döşəmə gördüyünüz kimi tam mətaşdan özünərlidir və kürsüdən qalxıb yuxarı ümumi bir daha bu hissəni göstərəcəm sizlərə. Ətraf tam yaşayışdır. Yaxınlığında təzə orta məktəb də var. Olmayan kismə çox gözəl bir heyət evi və keçmə evinizdə olan şərhi göstərəcəm. Və baxıb görmüş bu heyət evinin dəhlizindəyik. Tavan hissəsi fiqurlanışlanıb. Dəhliz Qapıları gördüyünüz ki, otaq qapıları, dəhliz açılır. Döşəmə laminatdır. Ev əşyasız verilir. Yəni bu video daxilində gördüyünüz əşyalar götürüləcək. Ev sahibinin götürüləcək. Hər hansı bir əşyə lazım olsa danışıq əsasında saxlama olar. Qonaq otağıdır. Hal Hal-hazırda qonaq otağını görürsüz. Geniş qonaq otağımız var, tam işıqlıdır. Böyük pəncərəyəmləndir. TV stendi də var. Bu gördüyünüz əşyalar götürüləcək. Evin bütün otaqların kombi xətləri çəkilib. Ən xətlər var, sadə kombin almaq qalır. Kondisioner üçün hətta cərəyan xətti var, hazır vəziyyətdədir. Bəlkəcə Və bu ünvanla sizə digər otaqları da göstərəcəm. Burada bizdə hamam otağıdır. Tam tərvirdi hamam otağı. Aksessuarlar da var. Burada bizdə yataq otağımız var. Yataq otağına daxil olmuşuq. Hal-hazırda bu otaq istifadə olunmur, lazımsa eşyalar qoyulub. Pəncərəsi də açıqdır, gördünüz kimi, işıq da düşür, hava da gəlir. Ən kiçik yataq otağı budur. Hep qanun 3 otaqdır. Dəhiliyi bu hissədən bir daha göstərəm sizlərə. Və burada da bizim böyük yataq otağımızdır. Tam təmirdir. Gördünüz kimi yataq dəsti tam şəkildə yerləşib. Hətta burada böyük bir gardırop da qoyulub. Burada kombi xətti çəkilib. Buranın da pəncərəsi açıqdır, birbaşa hava gələn pəncərə ilə. Indir. Və ümumi belə bir görünüşünü görürsüz. Yataq otağıdır. Və sonuncu baxacağımız yer bu həyət evinin mətbəx hissəsidir. Mətbəx mebeli qalacaq. Evin də qiyməti, start qiyməti 44.000 manatdır. Bu gördünüz mətbəx mebeli. Demək olar ki, təzədir, az işlənib. 44.000 manata değilir. Nağd satılır. Çox az bir miqdarda endirim olacaq. Yəni yerində, baxandan sonra endirim olacaq, az bir miqdarda. Sonuqada izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.